Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan kütləvi informasiya vasitələri və sosial media segmentində Azərbaycanın Ermənistanın ərazisinə müdaxilə etməsi barədə yayılan xəbərlər cəfəngiyyatdan başqa bir şey deyildir. Bu barədə OXO24, Müdafiə Nazirliyindən məlumat verilib. Regionda təcavüzkar və işğalçı dövlət Ermənistan Respublikasıdır. Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyəti və texnikasının Azərbaycan-Qarabağ iqtisadi zonasında mövcudluğu hələ də davam edir. Azərbaycan ordusu Ermənistanın təxribatına cavab olaraq lokal əks tədbirlər həyata keçirir və atəş nöqtələrini neytrallaşdırır. Ermənistanın davam edən hərbi avantura və revanşizm siyasəti son bir ay ərzində Kəlbəcər, Laçın, Daşkəsən və Gədəbəy istiqamətlərində Azərbaycan ordusunun mövqelərini intensiv atəşə tutması və bugün törətdiyi geniş miqyaslı təxribatları vəziyyətin gərginləşməsinin əsas səbəbidir. Buna görə də məsuliyyəti məhz Ermənistanın hərbi siyasi rəhbərliyi daşıyır. Məlumatda qeyd edilib.